Salam, hər vaxtınız xeyir, gözəl SNTV izləyiciləri. Mən Maqsud Mahmudov, həmişəki üçün qarşınızdayam. Deməli, ayın 31-i bu Azərbaycan qadınına layiq olmayan, Azərbaycanın şəhidlərini təhqir eləyən küçə qadını, əxlaqsız qadın Röya Ayxan haqqında qısa bir video müraciət eləmişdi və bütün Avropada yaşayan bloggerlərdə onlar da fikirlərini bildirmişdi ki, bu küçə qadının şəhidləri necə təhqir eləyib. Həmin bu əxlaqsız qadın çıxıb öz Instagram səhifəsində bildirmişdi ki, bunları hamısını ermənilər maliyyələşdirir. Kim ki ermənilər maliyyələşdirir, elə otursun erməninin qucağında. Bu şəxsən sənə aiddir. Mən indi Azərbaycandan, mənə bu günləri Azərbaycanda yaşayan bir cavan bəstəkarın sənə göndərdiyi paylaşıb hər yanda müraciəti göndərəcəm ki, diqqətlə qulaq as. Sənin sənətinə, səsinə heç bir sözüm yoxdur. Amma sən hələ anlamamsan ki, xalqın artisti nə deməkdir. Bunun da səbəbi odur ki, sən bu adı almısan, qazanmamısan. Qazansaydın, belə eləməzdin. Bir-iki dövlət tədbirində pulsuz oxumusan deyən, sən xalqın artisti ola bilməzsən. Olsan, dövlətin artisti ola bilərsən. Xalq artisti adı çox geniş anlayışdır. Sən bunun içində çox dar qalırsan. Mən Rasim Balayevə də xalq artisti deyim, sənə də deyim. Bunu eləyə bilmərəm. İndi gəlin sizə izah edeyim ki, Röya nəyə görə belə bir hərəkət edir? Şov biznesdə belə ucuz şeylər çox olur. Röya bir həftə bundan qabaq Rauflı klipini yayınlayıbdır. Bu klipin trendə düşməsi üçün insanları qıcıqlandıran bir şey eləmək lazımdır. Çünki belə şeylər hər zaman insanların maraq dairəsində olur. Hal-hazırda Google axtarış sistemində YouTube-da Röyanın adı ilk pillələrdə çıxır. Həmçinin səhifələr hər gün Röya haqqında məlumat paylaşır. Bəli, Röya Ayxan istədiyinə çatdı və mən ona bir sual vermək istəyirəm. Klipinin gündəmə düşüb partlamağı sənin üçün bu qədər vacib idi mi ki, şəhidlərimizin xatirəsinə belə hörmətsizlik elədin? Hər Röya Ayxan Azərbaycanın ən əxlaqsız küçə qadını. Azərbaycanın qadınlarına qurban olun. Səni kimi şərəfsizlərdir ki, Azərbaycan qadının adına söz gətirir. Bir ara səhv elə biləmsə, öyrənmirsən də böyük məmurların qucağında oturasan, şəhərlərin başçılarının balaları ilə görüşəsən və onların sayəsində sənin haqqında kimsə nə danışırdı, çağırdırıb polisdə üzr istətdirəsən və razborkalar elətdirib restoranlarda həmin adamların üzr istətdirəsən. Səviyyəsiz, cındır, ağın özü gedməsin. Əgər mən buradan sözümü demişəmsə, əgər PAS TV, Hüseyin TV, Diktator TV və yaxud bir çox blogerlər, bir çox Azərbaycanda sayt rəhbərləri, bir çox qardaşlar bunu deyibsə, ağın özü gedməsin, biz istəyən də öyləyik. İndi gördüm ki, sən nə şərəfsiz qadınsan. Mən o günlərdə etdim, indi ikinci kərəmdir sənə deyirəm. Sənə xalq artisti yaraşmır. Sənin əlindən xalq artisti və ayın 31-i hansı ki dövlət tərəfindən şərəfsiz Əbülfəz Qarayevlər, mundallar, adlar verib pul hesabına. Hamısının adları əlindən alınmalıdır. Röya Ayxan. Eşitdiyimə görə bundan ikinci kərəmdir deyirəm. Gedib hansısa bir nazir edirmişsən ki 100 min verirəm maksudu gətistirin. Cındır. Ağılın özü yedirməsin. Məni gətistirsən də bu sözü buradan necə deyirəmsə sən cındırsan. Elə də sənin üzvə deyəcəm. Ağıllı ol Röya Ayxan. Xalq sənin maskovu cırıb. Sən özünü həmişə bu trenddə salmaq üçün nəinki şəhidləriyə Azərbaycan torpağını belə satmağa hazırsan. Mundar qızı mundar. Sağ olun əzizlər.